Kənarda olacaq, biri ilə Qəbələdə, Qəbələ-Qarabağ qarşılaşması, digəri isə saat 15-də Naxçıvanda keçiriləcək Araz-Naxçıvan Xəzərli Liqasının oyunları zamanı və maraqlıdır ki, Qarabağ hər 3 oyunda Qəbələni məğlub edib. Kapitan Rəşad Sadıqovun adı soyadı yaddadır. Heyət isə belədir, əsas heyət hər şey gözəldir və təbii ki, futbolçulara qalır qalan şey, gözəl oyun nümayiş etdirmək. Rəhim Həsanov da start fitini səsləndirdi və görüş başladı. Bir daha hər iki komandaya uğurlar. Qapıya zərbə vurmalar, Mendy, top. Və Şehiç komandasını qoldan xilas edir. Top əvvəlcə Admir Telyedə idi, daha sonra isə təkrar zərbə qeyd alındı və İbrahim Şehiç komandasını Cev. Təhlükəli hücum ola bilər. Nizama Cevin ötürməsi. Və top toru yandan silkəlir. Ötürmə elə də uğurlu olmadı, amma bu aldadıcı hərəkəti yaxşı yerinə itirmişdi Nizama Cev. Ötürməsi fikir verir. İndi Qəbələ müdafiəçiləri arxaya qayıtdılar. Qapıya zərbə və nə baş verib burada? Hakim oyunu saxlayır. Göstəriləcək epizodun təkrarını. İzləyirik. Burada Qarabağ həqiqətən də çox gözəl əküzum təşkil etmişdi. Xüsusilə də maksim. Alınmır bu hücumda. Oyunun nəticələri haqqında da məlumat verməyə çalışacağım. Beləliklə, ikinci hissə başladı. Heyətlərlə bir daha tanış olaq. Qarşısındakı futbolçunu keçdi. Qapıya zərbə, top qapının üstündən keçdi. Təhlükəli zərbə idi. Vüqar Nadirov tərəfindən belə komandamızın üzvü yaxın planda bizə təqdim olunur. Yaxşı düşünmüşdü, topu saxlamadan birbaşa qapıya vurdu Nadirov. Top qapının üstündən keçdi. Ümumiyyətlə, qüvvətli zərbələrə malikdir Vüqar. Ondan əvvəl Niyase hücum isə davam edir. Vüqar Nadirovun zərbəsi alınmadı. Təkrar zərbə, bu dəfə top qapıdan aralı keçdi. Əvvəlcə sol, daha sonra sağ ayaqla qapıya zərbə indirdi Vüqar Nadirov. Birinci cəhdində top. Rəqib futbolçu edə idisə ikinci zərbədən sonra. Bax, bu zərbədən sonra top qapıdan. Lorenzo Ebesilio. Ebesilionun zərbəsi. Şehiç. Atlaşlarını axtarır, dərhal sağ tərəfə ötürür topu. Burada Vüqar Nadirov var. Nadirov belənin hücumu. Daniel Subotic sol tərəflə oynayır, əla ötürmə, hesab açmalar, qapıya zərbə və Şehiç. Ən real qol vəziyyəti qarşılaşmada 67-ci dəqiqədə qeyd alınır, top bu dəfə də qapıdan aralı keçir. Bu, Şehiçin əla oyunu. Başqa bir rakustan, Subotic yaxşı görmüşdü komanda yolaşını, bu isə ondan sonraki epizod. Qarabağın 3-3 hücumu, Çumbinyo! Topu xeyli kənara vurdu. Əvvəlcə fərdi ustalığı sayəsində rəqibini keçmişdirsə Çumbinyo. Daha sonrasında Dodo səhvi yol verdi və Moskva-Kayrat görüşü olacaq digər yarım finalda. Hesab açıla bilərdi az qala bu vəziyyətdə. Leroy George'un baş sərbəsindən sonra top qapıdan aralı keçdi. Bu da 26-sı aralığında qeydə alınacaq bu yarışlar və müşkətlə mərasim haqqında isə məlumat verdim. Epizodun təkrarı ayrı-ayrı rakuslardan bizə təqdim olundu. Burada Qəbələnin bəxti gətirdi. Həqiqətən də bir az yarına Yurisiyomin. Nigeriyalı hücumçu Afolabi Abdulvahid hazırdır artıq. Hücum xəttini gücləndirir Yurisiyomin. Daxilində də Qəbələnin 5 oyuncusu var. Qapı qarşısında ötürmə. Qapçı Şehiç bu dəfə də səhvsiz oynayır və beləliklə Rəhim Həsanov oyunu bitirir. Komandalar qolsuz bərabərliklə söhbəti mən idim İsmail Abdullayev, yayımın rejissoru isə Sənan Şahgəldiyev idi. Sağ olun, salamat qalın.